mən çox yaxşı qarşılayıram bunu. Mən ara-sıra deyirdim bunu verilişlərdə. Əgər bizim dövlətimiz qarışıbsa bu işə, əgər buna nəzarət olsa, vallahi 1 ayə 2 ayə düzəltmək olar bu vəziyyəti. Və hətta bir ki kanal rəhbərlərinə də demişdim ki, ayıb olub. Bu bəsdir bu verilişləri, veririz, bu musiqilər, oxuya bilməyənləri, səsi olmayanları tərifləyirlər efirdə. Əsərlər qarşısında o sözü deyir aparıcı. Sənəti olmayansız, səsi olmayansız da o təcrübəti olmayansız, professionallar buna baxar bilir yaxın. Mən 15 il səsləndirdim işləmişəm ARSC-nin yaxşı vaxtımda mən gənc idim, səsləri mənə var idi də ki, yoxla gör bunun bütün üstəsi var, yoxdur. Nədən başım çıxmasın, səsdən başım çıxırdı da. Və yaxud dedim bu verilişləri dir də bəs reyting yığan biri də baxım azdır. Yaxşı verliş açır. Vallah o yaxşı verlişlər var. Onlarla hər gün əgər efirə çıxsalar, onlar reklamdan da qazanarlar, televiziyalarda dolanar. Bilirsiniz, çox yaxşı oldu buna dövlətimiz nəzarət etdi. Axır birsən xalqın səbrini tükənib. Mən şəxsən evdə olanda baxırdım o verlişlərə əsəblənməyə filmləri boşanmadan danışırlar. Ağızlarına gələn deyirlər, bir-birinə söyüşlər söyürlər. Eyni adamları oturdular televizirdə reklam xatırına, onları qışqırdılar. Bir-birinə ağır ağır ittihamlar edirlər. Bu nə deməkdir? Bu bizim millətə yaraşmır. Valla bu utanç verici vəgedən bizi xilas edəsə dövlətimiz, yəni mən bir adi xalqın nümayəndəsi kimi deyirəm bunu, heç sənətkar kimi yox baxırdım vallah görürdüm nəvələrim də oturub eşidirdilər o sözləri çevirirdim başqa kanallara. Mən də osa heç bir ə, başqa millətin kanalına baxmaram, öz kanallarımıza baxaram. İldə bir dəfə yadı salırıq məsələn Xocalını. Olmazmı ki, o verlişdən yerinə arada-biri o şəhidlərdən danışaq, qazilərimizdən danışaq, uğurlarımızdan danışaq, incə səhətimizin bütün dünyaya səs salıb. Nəz olur bizim xalq musiqimiz, muğamımız dünyada salonları ayağa qaldırır, amma bizim özümüzdə onu çox az da bilə bilə eləyirlər. 200-dən yuxarı ancaq elə məğam dəşkərləri yazmışlar. Dünyasını dəyişənlər var. Onlar getmir efirlərə, vermirlər onları. O bir daha həyata qayıtmayacaq, rəhmətə gedib də. Onu verməli də o lentlərdəki bu təcrübəsiz görsün ki, bizim kim kimiyiz. Biz, necə eee böyük sənədcəramız olub. Bilirsiniz, çox işlər var. Şükürəllə ki, Allah canınızı sağ eləsin. Bizim prezidentimizin, dövlətimizin axır buna bir nəzarət elirlər buna.